Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sədərək gömrük məntiqəsində tır yük maşınlarına 300 litrdən artıq salyarka keçirməyə qadağa qoyulub. Yanacaq çənində bu miqdardan artıq yanacaq olan yük avtomobilləri ya sərhəddən buraxılmır, ya da əlavə hər 100 litr üçün 60 dollar rüşvət tələb edilir. Gündəlik Naxçıvana istinadla xəbər veririk ki, Sədərək gömrük məntiqəsində gediş-gəliş bir müddətdir ki, məhdudlaşdırılıb. Yük daşıyan avtomobillər isə buna istisnadır. Bakı şəhər sakini Cabbar Seyidov uzun müddətdir Türkiyə ərazisindən keçərək Gürcüstandan Naxçıvana mal daşıdığını bildirib. İndiyə kimi heç bir problem olmayıb. Mənim yük maşınım qanuni 1500 litr salyarka tutur. Sonuncu dəfə Naxçıvandan qaydanda 1000 litr vurmuşdum ki, gəlib Bakıya çata bilim. Çünki Türkiyədə yanacaq çox bahadır. Gömrükdə dedilər ki, 300 litrdən artıq olmaz. Ya çəni boşalt, ya da 700 litrə görə 420 dollar ödə. Elə qiymət qoyublar ki, Türkiyədən almaq daha sərfəlidir. Ancaq çəni boşaltmağa yer tapmadığımdan məcbur qalıb 420 dolları ödədim. Ödədiyim pul üçün qəbz tələb edən də mənə güldülər. Necə olur ki, Azərbaycandan Gürcüstana keçəndə çəni yoxlamırlar, ancaq Naxçıvan yoxluyor? Qanuni qadağadırsa, qoy hər yerdə olsun, deyə o əlavə edib. Adının çəkilməsini istəməyən Türkiyə vətəndaşı isə bildirir ki, gömrük işçiləri ondan da rüşvət tələb ediblər. İstanbula mal aparmalıydım. Yük maşınının çəni 1100 litr yanacaq tutur. Tam doldurmuşdum ki, yolda baha almayım. Gömrük işçiləri dedi ki, 300 litrdən artıq olmaz. Məndən 480 dollar rüşvət istədilər. Məcbur qalıb, çəni tanışlardan birinin həyətinə boşaltdım. Avtomobilin standart çənidir. Buna qarışmaq ixtiyarları yoxdur. Naxçıvanda özbaşınalıqdır deyə istədiklərini edirlər, deyə Türkiyə vətəndaşı qeyd edib. Bildirək ki, Sədərək Gömrük İdarəsindən sürücülərin iddiasına isə cavab almaq mümkün olmuyor. Naxçıvan-Bakı-Naxçıvan istiqaməti üzrə uçan təyyarələrə biletlərin onlayn alınmasında problemlər yaranıb. Yerli sakinlərin bildirdiyinə görə, sistemdə biletin olduğu görünsə də onu almaq mümkün olmur. Təcili Bakıya uçmaq istəyən Ordubad rayon sakini Murad Həsənov deyir ki, internetdə bilet olduğunu görəndə sevinib, lakin onu almaq mümkün olmayıb. Bakıya və əks istiqamətdə gedib gələcəyim günü üçün onlayn bilet almaq üçün Azalın saytında sistemə girdim. Hər iki istiqamətdə istədiyim günlərə bilet olduğu görünürdü. Onlayn ödəniş edib almaq istədim, amma alınmadı. Düşündüm ki, ola bilsin sistemdə hansısa problem yaranar. Bir gün sonra fərqli vaxtlarda yoxladım, amma yenə də alınmadı, deyə o bildirib. Şahbuz rayon sakini Qabil Abbasov deyir ki, onlayn bilet almaq mümkün olmadığından kassaların qarşısında yenidən növbələr yaranıb. Bilet almaq bəzən günlər aparır. Saatlarla növbələrdə dayanmalı ya da işbazlarla əlaqəyə girərək qiymətindən artığını almalısan, deyə Abbasov qeyd edib. Xatırladaq ki, iyunun axırlarında Azal Naxçıvana biletlərin onlayn qaydada satışına başladığını bildirmişdi. Nehrəm qəsəbə məscidinin naibi Qulam Hüseyn Məmmədov Naxçıvan psixi xəstəliklər dispanserinə yatırılıb. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda onun qohumları məlumat verib. Məmmədov bir müddət öncə məmurları tənqid etdiyi üçün ölümlə hədələndiyini bildirirdi. O, sədəqə şəklində toplanan pulların yüksək vəzifəli məmurlar tərəfindən mənimsənildiyini, işçilərin maaşının kəsildiyini iddia edirdi. Qulam Hüseyn Məmmədovun heç bir psixi xəstəliyi olmadığını bildirən qohumları qeyd edir ki, öncə polislər işlədiyi məscidə gələrək onu idarəyə aparıblar. Avqustun 1-də polislər gəlib məscidin qabağından götürüb Babəh rayon polis idarəsinə aparıblar. Bəhanə ediblər ki, Məhərrəm ayına məxsus ayin zamanı göya hansısa qaydanı pozub. Əslində isə əllərinə bəhanə düşüb, ondan qisas alırlar. O, mətbuatda çıxış edərək yerli məmurlardan şikayət etdiyinə görə ölümlə hədələnmişdi. O vaxt heç nə edə bilməmişdilər. İndi isə əllərinə bəhanə düşüb, bu cür qisas alırlar. Polisə aparılandan bir neçə gün sonra xəbər tutduq ki, onu psixoloji dispanserə salıblar. Heç bir psixoloji problemi olmayan adamı niyə ora salsınlar? Yəqin, polis iş açmağa qanuni bəhanə tapa bilməyib. Bu yolla onu susturmaq istəyir, deyə onun yaxınları əlavə edib. Naxçıvan Daxili İşlər Nazirliyində Veteranlar Şurasının növbəti yığıncağı keçirilib. Yığıncaqda Veteranlar Şurasının sədri istefada olan polis polkovniki Yusif Həsənov şuranın gördüyü işlər və qarşıda duran vəzifələrlə bağlı məruzə edib. Daxili İşlər Naziri Rəşad İsmayılov bildirib ki, nazirlik sabiq polis əməkdaşlarının qarşılıqlı birgə fəaliyyətə cəlb olunmaları üçün ardıcıl profilaktiki tədbirlər həyata keçirilir. 700-ə yaxın polis veteranı ilə yaxın əlaqə yaradılıb. Bu gün Muxtar Respublikanın hər bir guşəsi abadlaşıb. Ona görə də polis veteranları fəaliyyətlərini aktiv şəkildə
şəkildə davam etdirməli, mövcud infrastrukturun qorunması və təmizlik işlərinin aparılmasında bilavasitə iştirak etməklə əhali arasında maarifləndirici profilaktiki söhbətlər aparmalıdır. Keçən dövrdə polis veteranları həmçinin bizə yaxından köməkliyi edərək inzibati hüquq pozmalar, münaqişəli ailələr, əhalidə olan silahların yığılması və digər istiqamətlərdə aparılan işlərə nəzarətdə aktivlik göstəriblər, deyə İsmailov qeyd edib. Yığıncağın sonunda fəallıq göstərən veteranlara Nazirliyin fəxri fərmanları təqdim edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Sabah axşama doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Arabir gücənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-33 dərəcə, Bakıda gecə 23-25, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 755 mm civə sütununa enəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 21-36 dərəcə, dağlarda gecə 9-14, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.